Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Kanalıma xoş gəlmişsiniz. Bu günləri sizə üzüm yarpağının qoyulma qaydasını göstərirəm. Bildiyiniz kimi, qışa hazırlıqlar başlayır. İndi bu günləri 2-3 üsulla üzüm yarpağının qoyulmasını göstərirəm. Birinci başlayırıq, yarpaqları götürürük. Belə dəstələyirik, dəstə-dəstə. Mən heç bu saplaq var, bu saplaqları mən heç kəsmirəm. Çünki üzüm yarpağı özü zəngin vitaminlərlə doludur. Ona görə bunun özündə turşuluq olduğu üçün bu çürüməyin də qarşısını alır. Xarab olmağın, kifləməyin qarşısını alır deyə biraz istəsəniz, məsələn bu baş hissəsindən az miqdarda kəsə bilərsiniz. Belə dəstələyirik. Adi salafanlarda və yaxud da marketlərdə satılan salafanlar var ki, sırf dondurucu üçündür. Bax, mən belə dəstələyəcəm, indi sizə göstərirəm. Əzizlərim, bax, belə bir qutudur. Qutunun içində dondurucu üçün belə salafanlardır. Yəni, bu ölçüsündən asılı olaraq böyüyü var, kiçiyi var. Yəni, olmasa da olar. Adi salafanlara da yığa bilərsiniz. Belə dəstələyirik. Görürsünüz, bunun ağzı açılır belə. Az miqdarda belə dəstələyirik. Səliqə ilə. Hərə özü bilir də ailəsinə, məsəl üçün, bir qazana nə qədər təxmini istifadə edəcəyi dolma üçün. Baxın, belə hissə-hissə götürürük. Belə qoyuruq. İnandırım sizə, heç bir fərqi olmur təzə yarpaqla dondurucudakı yarpaq. Sadəcə olaraq, üsullara görə paylaşımı eləyirəm ki, kim hansını istəsə, hansı ürəyincə olar, ondan da istifadə eləsin. Belə eləyirik. Havası çıxandan sonra tam havası çıxsın, yəni qalmasın. Və belə bağlayırıq. Belə yığırıq. Nə qədər istəsəz, 2-3 qutuba belə hazırlayırıq. Yığırıq dondurucuya. Lazım olanı da çıxardırıq. Çox təravətli qalır. Heç bir problemi olmur. Heç bir. Çox əli olur. Bu birinci üsuldur. İndi də ikinci üsula başlayaq. İkinci üsulumuzda nədir? Təmiz yuyulmuş, serilə olunmuş banka götürürük. Görürsünüz, rezbalı bankadır məndə. Yəni, siz rezbasız banka da istifadə edə bilərsiniz. Bunu mən indi quru üsuluna, yəni susuz üsuluna qoyacam. Belə az-az götürürük, balaca-balaca dəstələr eləyirik. Bir şeydə nəzərinizə çatdırım ki, əzizlərim, bunu quru qoyanda istərsəmiz şax olur axı üzüm yarpağı. 1-2 gün bunu yığırıq, həyətdə mən yığdım, 1-2 gün saxladım, onda istər-istəməz bunun şaxlığı da, yəni biraz o qartlığı yumşalır. Bax, görsünüz, onda partlamır. Bax, belə yığıram, belə eləyirəm, səliqələ qoyuram. Bax, belə bu ardıcılıq axıracan davam edir. Az-az götürürəm, görsünüz, yumşalıbdır. Bax, belə səliqəyə püşürəm, bax, belə bu cür. Yığırıq. Yəni ki, sizə gördünüz ki, bu biraz maneçiliyi var, problem deyil. Biraz ucundan kəsirəm. Yəni, onun özünün xeyri var. Mən onu atmıram. Yəni, biraz saplağını saxlayıram. Qızlar, istəsəniz, bunun içinə tərxun, nanə, yarpız, yəni quru halda qoya bilərsiniz. Çox gözəl olur. Yəni, qapağını sonra açanda onun iyi qoxusu gözəl olur. Yəni, istəyə bağlı olan şeydir. Az-az belə dəstə-dəstə yığırıq. Amma mütləqdir ki, bankamız sterilə olunsun, təmiz yuyulsun, isti qaynar, qapaqları qaynadırıq.
Mütləqdir, bu şərtlər mütləqdir. Yəni, ola bilər ki, yarpağınız yaş olar, yaş-yaş yıxsanız kiflənir. Onu gərək qurudasınız, təmiz qurusun. Ondan sonra bankaya yığırsınız. İstəsəniz, xanımlar, nə edə bilərsiniz? Bax, bunu belə burub, rulet kimi. Belə burub, belə də yığa bilərsiniz. Yəni, çeşidlər cürbəcürdür, zövqlər cürbəcürdür. Necə istəsəniz. Mən hamısından da istifadə edirəm. Hamısı da yaxşıdır. Belə yığırıq. Özü xeyli yığılır. Yəni, bunun şaxlığı yoxdur deyə, yəni qart deyil, sərt deyil deyə. Üzü yumşalı, bax, istər istəməz. Bax, bunu nə qədər istəsəniz bankaya yığılır. Xeyli yığılır. Üstündən də belə basa-basa yığıram. Yəni, sizə əgər bu banka çoxluq eləyərsə, hərə öz ailəsinə görə eləyir. Çoxluq eləyərsə, bunun balacası da olur, 500 qramlıq, 600 qramlıq. O bankalardan da istifadə eləyə bilərsiniz. Mən buna duz zat heç nə vurmuram. Nanə istəsəm, nanə, tərxun, yarpız bunlardan istifadə eləyirəm. Yəni, üst hissəsinə qoyuram, bağlayıram. Olmasa da, ehtiyac deyil. Görürsünüz, əsərim var, belə dolur. Axının üstünü qoyuram. Üzərinə nanə qoyuram. Bir dənə nanə qoydum üstünə. Baxın, qapağı da yumuşam, qaynatmışam, silmişəm, yəni yaş olmamalıdır. Belə xeyli yığıldı da, özünüz gördünüz. Yarpaqların uç hissəsindən az miqdarda kəsirik. Bizə rahat olsun deyə, çünki suya salıb bir dəqiqə pörtlədir. Heç mən bir dəqiqə də eləmirəm. İndi özünüz görəcəksiniz. Baxın, bunu belə qatlayıram. Belə qatlayıram. İki yerə bir də bölürəm. Belə yarı daha doğrusu. Qatlanır, yığıram belə üst-üstə. Belə yığacağıq hissə-hissə. Baxın, belə qat-qat yığıram. Yəni, belə etməsəniz də olar. Sadəcə olaraq belə eləyəndə rahatlıq üçün. Düz, biraz vaxtımız gedir, amma yenə də dəyər. İstəsəniz, heç qatlamayın, dəstələyin 5-5, 10-10. Qaynar suya salın. Bir dəqiqə olunur. Pörtlənir, elə də eləyə bilərsiniz. Əzizlərim, mənim bu videolarımı mən paylaşım eləyirəm Allahın izni ilə. Siz öz fikirlərinizi yazın, şərhləri yazın. Baxın, görün, mən sizə burada 2-3 üsulla eləyirəm. Sizin hansı xoşunuza gəlsə, mənim üçün mənə qeyd eləyin. İnstagram səhifəmdə var, İlmi Sənin Pişirdikləri, YouTube kanalımda da. Yəni, şərhlərinizi gözləyirəm. Bəlkə sizdə başqa fərqli variantlar var. Mənim üçün o da daha xoş olar. Qazana 3 litr su əlavə edirik. Qaynadı. Qaynayandan sonra marketlərdə satılan duz, yəni ki, yoğdsuz duz. Bax, həmin duzdandır, bax, iridir də, yəni.
Bu pendir üçün, turşular üçün istifadə olunan duzdur, yoğurtsuzdur. Bundan 3 litr suya istəsəniz 3 xörək qaşığı, istəsəniz 4 xörək qaşığı duz əlavə eləyirik, qarışdırırıq. Mən 3 əlavə eləyəcəm. Bu da 3. Qarışdırırıq. Tam qarışdı. İndi hazırladığımız, belə hazırlamışıq da bunları. İstəsəniz 1-1, istəsəniz 2-2. Mən indi 1-1 eləyirəm. Salırıq qaynar suyun içinə. Baxın, 1 dəqiqəlikdir. Heç 1 dəqiqə də mən saxlamıram. Yəni bunu belə buraxa da bilərik. Taxtanın arasından. Baxın, belə gördünüz. Bu belə oldu. Bunu bismillah yığırıq belə. Hissə-hissə. Mən solaxayım deyə biraz. Səmtim olmur. Baxın, əzlərim. Gördünüz. Bunu belə o yüz, bu yüz qaynar suyuda, yəni ki, pörtlənən kimidir. Yığırıq bankaya. Çox saxlamıram içində. Bir dəqiqə kifayət eləyir. Mən heç 30-40 saniyədə. Yəni, illərlə elədiklərimdir. Bunların hamısı sınanmışdır. Çox məsləhətlidir. Üçündən də istifadə edirəm. Bunun dəstəsi biraz qalın olduğuna görə bunu biraz saxladım. Nə əzizlərim, bu çox rahatdır. İstəyirsiniz quru yarpaq saxlayın bankada, istəyirsiniz dondurucu üçün və yaxud da soyuducunun buz hissəsində salafanda saxlaya bilərsiniz. İstəyirsiniz, bax, mənim bu elədiyim bu üçüncü variant kimi eləyə bilərsiniz. Yəni, hamısının özünün öz gözəllikləri var. Bunun arasına nanə də vura bilərsiniz. Elə xanımlar var ki, alça. Yəni, təzə alçadan da istifadə edir. Mənim ən çox bu üç üsuldan ən çox bəyəndiyim budur. Baxın, xanımlar, nanə, bir dənə əlavə elədim, bir də öz suyundan bankanın üstünə, yəni çıxsın, bu qədər yetərlidir. Sonra qapaqla ağzını bağlayırıq. Siz indi, əzlərim, baxarsınız, bəyənərsiniz, like edərsiniz.
abunə olarsınız, şərtlərinizi yazarsınız yorumda, Instagram səhifəmə də əlavə edə bilərsiniz, qeyd edə bilərsiniz. YouTube kanalımda da yorum yerində yaza bilərsiniz. Hər xanımın özünə məxsus hazırlama qaydaları var. Çeşidlər çoxdur, növləri çoxdur. Bu da gördüyünüz kimi ikincisidir, hazırladıq. Qapağını bərk bağladım. İndi bunu da ağzı üstə çevirəcəm. Qalxsın.